Herkese salam, yeni bir vloga hoş geldiniz. Necəsiz? İnşallah yaxşı olasınız. Mən soruşsanız, mən də şükür Allah'a yaxşıyam. Uşaqları yola saldım məktəbə, onlar getdilər. Mən də oturmuşam evdə, fikirləşirəm ki, görəm bünləri nə pişirəcəm, uşaqları nə təqdim edəcəm bünləri. Qızlar, deməli, maşın yudu. Ya maşın yudu qutardı, ikinci reysi qoymuşam maşına. O yuyur paltarları. Ətlərimi də doğradım. Bünləri menyuda nədir? Gün ortaya balığı qızardacağım. Kartoşka qızartmasını birlikdə. Birinci, əlbəttə ki, birinci kartoşkanı qızardacağım. Sonra balığı qızardacağım həmin yağda. Daha sonra yoldaşım kələm dolması istədi. Biraz kələm dolması və biraz da əti ayırdım ki, bunu çəkəcəm, qoyacam bir qırağa ki, düşbərək üçün, pilmeyn üçün eləyəndə ondan istifadə edeyim. Daha sonra yeməyimizi bişirəndən sonra ki, yüngül almalı desert hazırlayacaq. Kartof qızardım. İndi isə balıqları qızardacağım. Bax, balıqları təmizlədim, soydum, quyruqları tulayacağım. Özümüzə belə kusok doğradım, yoldaşımıza da bütöv doğradım. Gün orta yeməyim hazırdır. 4 tane kartoşka götürdüm, onları qızartdım. Əllərimin, barmaqlarımın fikir vermin, hamısı nardandır, qaralıb. Deməli, 4 tane kartoşka qızartdım. Balıqları da qızartdım. Bu gün ortaya yeməkdir. Soğan da nardan elədim. İndi bəlkə də deyərsiniz ki, göğərti qoymursan, geçen servis eləmirsən, ama bizde doğrudan da evde hiç kimse xoşlamır. Yani yemeğin üstünde göğerti sevmirlər. Sadece olarak belə limon koydum. İndi onu isteseler sıxarlar, istemeseler sıxmazlar. Ona göre de ben hiç vaxt yemeğin üstünde göğerti eləmirəm. Evveler eləyirdim, yoldaşımla razıçılıq eləyirdi, yemirdiler. İndi artık eləmirəm. Əsas odur ki, ləzzətli olsun. Görüntü də vacibdir, amma əsas ləzzətidir. Qızlar, indi isə keçirik piroqumuzu hazırlamağa. Piroqumuza nə yumurta, heç bir süd məhsulları getmir. Bizə sadəcə lazım olan ərzaqlar burada manna, şəkər tozu, un, alma və bir balaca yağ lazım olacaq. Onu da hələ çıxartmamışam. İstəsəz kərə yağından istifadə edərsiniz, istəsəz duru yağdan istifadə edərsiniz. Mən bu dəfə bir balaca duru yağdan istifadə edəcəm. Demək, bütün quru ərzaqları hamısını tökürük qabın içərisinə. Bir stəkan manna, şəkər tozu və un. Bunları hamısını yaxşıca qarışdırırıq. Tam qarışana kimi.
Bunu da qarışdırdıq, qoyuram kənara. Bu qabları da götürüm, lazım olmayacaq. Almaları tez-tez rəndənin iri gözündən keçiririk. Almaları hamısını rəndədən keçirtmədim. Cəmi baxdım, gördüm 3 dənə iri almanı rəndədən keçirtdim. 2 dənəsi qaldı, lazım olmadı. İndi isə başlayırıq piroqumuzu yığmağa. Burada mən artıq qabımı mən hazır qoymuşam. Qabın diametri 20 cm-dir. Əvvəlcə sizə lazım olan quru ərzaqları belə səpirəm. Gözə yarı 3 yerə bölürəm mən. Piroqumu artıq yığmışam. İndi mən üzərinə biraz duru yağ gəzdirəcəm. Dediyim kimi kərə yağı da vura bilərsiniz. Kərə yağını yaxşısı budur ki, soyuq-soyuq rəndən iri gözündən keçirdib üzərinə vurasınız. Polfabrikada hazırdır. Bunu indi mən ortaya çəkim. Qoyuram sobanın içərisinə. Piroq hələ pişir, kökləri, almaları yudum. Soku necə eləyirəm? Bilirsiniz ki, soku çəkəndə nə qədər zibili çıxır. Bu, mən qabını çıxardıram. İstəyirsiniz, kuloku bu qabın içərisinə qoya bilərsiniz. Yəni ki, bütün zibil onun içərisinə yığılsın. Və yaxud da ki, mən belə eləyirəm. Mənə nəsə belə daha rahat gəlir. Bunu belə qoyuram.
Gördüğünüz gibi kızlar soku keçirdim. 3'ünə deyilədim, özümə qalma, özümə çatmadı. İndi yenə özüm üçün də eləyəcəm. Sizə zibili göstərmək istəyirəm. Zibil hara yığılıb. Sizi yenə keçirdim bu biri tərəfə ki, görəsiz ki, baxın, artıq bu bütün zibilləri hamısını çıxdıqca, hamısını yığacam bu klokun içərisinə, belə də atacam getsin. Çox asan, çox rahat bir üsuldur. İstədim onunla sizinlə də bölüşüm. Gəlin mən bunu üstünə qoyum. Üzərində şəkər pudrası ilə bəzirik. Meyvə olsaydı üzərinə çələk ya da ki nəsə qoysaz, lap gözəl olar. Ya da şokolad. Bu da hazır. Düz istidi, amma sizin üçün indi kəsmək istəyirəm. Çünki bu soyanan kimi çox gecə olacaq. Mən bu videonda bugünə inşallah montaj eləmək istəyirəm. Qalın eləmək istəyirsinizsə, ərzaqları 2 dəfə artırın və qalın eləyə bilərsiniz. İstəyirəm sizə tortun nəticəsini göstərim. Baxın, içərisini göstərmək istəyirəm. Çox gözəldir ya. Nədir? Farqa yapışıb. Belə də doğrayım, belə də yaxşı görəsiniz. Altını da göstərim sizə. Altı da görsünüz, baxın, qızarıb. Oğluma da verdim. İkinci kusoku.
dözmədi, gəldi, kəsdi. Burada mən istəyirəm sizinlə sağolaşım. Ümid edirəm ki, bu videonu da bəyənərsiniz. Piroqu da bəyənərsiniz və kim indidəndən kim pişirmək istəsə, hər kəsə indidəndən nuş olsun deyirəm. Sağ olun, sağla qalın, özünüzə yaxşı baxın. İnşallah qismət olsa yeni görüşərik. Özünüzə yaxşı baxın, Allaha əmanət olun. Hələlik.